Sponsorlar: Herbaflora, təbiliyin və keyfiyyətin zəmanəti. Final zeytun yağlı qarğıdalı yağı. Salam dəyərli izləyicilərim. Özünüzü qan laxtalanmasından, trombdan, ürək xəstəliklərindən qorumaq istəyirsiniz? Üstəlik heç bir dərman qəbul etmədən, sadəcə təbii vasitələrlə bunun mümkün olduğunu desəm necə? Mənə inanarsınız? Bugün damarlarda trombların əmələ gəlməsi səbəbləri və tromba qarşı olan təbii vasitələrdən danışacağam. Elə indi siz də bu videonu yaxınlarınıza göndərin ki, onlar da özlərini bu bəladan qorusunlar. Əziz dostlar, kanalımızda daim sizin sağlamlığınızı qorumağa kömək edən videolar paylaşırıq. Bu videoların daha çox insana çatması isə məhz sizin əlinizdədir. Elə bu dəqiqə videomuzu bəyənib kanalımıza abunə olsanız, videomuz daha çox insana çatacaq və kanalımız sizin sayənizdə daha da sürətlə böyüyəcək. Tromb qan damarlarında və ürəyin boşluqlarında qanın laxtalanması nəticəsində yaranan sıx kütlədir. Bu cür laxtalar qan damarlarını bağlamağa qadirdir. Hətta tromb çox böyükdürsə, damarların axınını bağlayır. Nəticədə qəfil ölüm baş verə bilir. Bəs trombu nə yaradır? Hormonal dərmanların uzunmüddətli istifadəsi nəticəsində yaranan hormonal balanssızlıq, müəyyən xroniki xəstəliklərin mövcudluğu, oturaq həyat tərzi və varikoz damarlar. Varikoz damarlar aşağı ətrafların damarlarında tromboz riskini 5 dəfə artırır. Bəli, qan laxtaları vaxtında aradan qaldırılmazsa ciddi nəticələrə səbəb ola bilir. Tromb çox böyükdürsə, damarların axınını bağlayır. Nəticədə qəfil ölüm baş verə bilir. Kiçik qan laxtaları da təhlükəlidir. Onlar kiçik ağciyər arteriyalarını bağlayır və ağciyərin bəzi seqmentlərinin qismən ölümünə səbəb olur. Qanınızın laxtalanmasını istəmirsinizsə, bunlara mütləq əməl edin. Aktiv həyat tərzi, düzgün balanslaşdırılmış qidalanma və düzgün maye qəbulu. Özünüzü infarktdan, qan laxtasının əmələ gəlməsindən və ürək çatlamasından qorumaq üçün rasionunuza ciddi nəzarət etməlisiniz. Yaxşı olar ki, rasionunuza trombun qarşısına almağa kömək edən məhsullar əlavə edəsiniz. Bir çox araşdırmalara görə düzgün olmayan qidalanma damar problemlərinin əsas səbəbidir. Zərərli qidaları rasiondan çıxartsanız, yerinə trombun əmələ gəlməsinin qarşısına alan qidaları əlavə etsəniz, damarlarınızın sağlamlığını bərpa eləyə bilərsiniz. Yəni heç bir kimyəvi dərmandan istifadə etmədən bu problemdən təbii vasitələrlə xilas olmaq mümkündür. Həmin vasitələr isə bunlardır. Zəncəfil. Zəncəfil qanı durulaşdıran, trombozun qarşısını alan və iltihab əleyhinə təsir göstərən ədviyyatdır. Zəncəfilin tərkibində enerji verən təbii turşular var. Onu müxtəlif yeməklərə və içkilərə əlavə edə bilərsiniz. Günə gümrah başlamağın ən yaxşı yollarından biri zəncəfilli çaydır. Bu çayın müntəzəm istifadəsi yalnız qanı durulaşdırmır, həm də bir çox sağlamlıq problemlərini aradan qaldırmağa kömək edir. Eyni zamanda zəncəfil iltihabı da azaldır, əzələləri rahatlaşdırır. Onun yaxşı təsirlərini görmək istəyirsinizsə, hər gün 4 qram istifadə edə bilərsiniz. Sarı kök. Xalq təbabətində sarı kökdən bir sıra xəstəliklərin müalicəsi zamanı istifadə olunur. Kurkumin sarı kökün əsas aktiv maddələrindən biridir. Bu maddə qan laxtalanma faktorlarının fəaliyyətinə mani olur ki, bu da laxtalanma riskini azaldır. Kurkumin iltihab əleyhinə təsir göstərir. Ürək xəstəliklərinin və aterosklerozun qarşısını almaq üçün istifadə edilir. Gündəlik menyuya əlavə edilən sarı kök qanın rahat axınına zəmanət verir, sağlam qan damarlarını qorumağa kömək edir. Sarı kökü şorabalara və isti yeməklərə qata bilərsiniz. Ədviyyəti ilıq su, çay və südlə də qarışdırıb içmək faydalıdır. Lakin bir şeyi unutmayın ki, ondan qədərində istifadə eləmək lazımdır. Əgər əlinizin altında sarı kök yoxdursa, yaxud ondan hansısa bir qarışım hazırlayıb içə bilmirsinizsə, sizə Herbaflora şirkətinin Kurkumon təbii sarı kök kapsulunu tövsiyə edirik. O, tam təbii sarı kökdən hazırlandığı üçün qaraciyər və bütün orqanizmi toksinlərdən təmizləyir. Orqanizmdə sərbəst radikalları neytrallaşdıraraq xərçəng hüceyrələrinin əmələ gəlməsinin qarşısını alır. Bilirsiniz ki, hər şeyin çoxu zərər olduğu kimi sarı kökdən də qədərində istifadə etmək lazımdır. Çox miqdarda sarı kök qəbul eləmək böyrəklərdə daşların əmələ gəlməsinə səbəb olur. Qanda şəkərin miqdarının aşağı düşməsini çətinləşdirir. Kurkumon təbii sarı kök kapsulu bu problemlərdən sizi qoruyur. Məhsul həmçinin immuniteti gücləndirir. Qanda xolesterol və qlükozanın səviyyəsini tənzimləyir. Həzmi və iştahı yaxşılaşdırır. Mədə bağırsaqlarda xroniki xora və eroziya yaralarının sağalmasını sürətləndirir. Həmçinin dəridə qırışların yaranmasını
gidir, yaşlanma əleyhinə effekt verir. Siqaret çəkənlərdə isə siqaretin zərərli təsirlərini aradan qaldırır. Kurkumon kapsulunu aptek və fitoklublardan əldə edə bilərsiniz. Qanda laxtalanmanın qarşısını alan digər vasitə isə zeytun yağıdır. Zeytun yağı trombların düşmənidir. Bu məhsul qan trombositlərinin yapışqanlığının azalması da daxil olmaqla bir sıra faydalı xüsusiyyətlərə malikdir. Yüksək fenol tərkibli sızma zeytun yağını müntəzəm istifadə etdikdə trombların əmələ gəlməsinə səbəb olan maddələrin səviyyəsi aşağı düşür. Ürək damar xəstəliklərinin inkişaf etmə ehtimalı əhəmiyyətli dərəcədə azalır. Zeytun yağı ilə qızartma tövsiyə edilmir. Bu halda o faydalı keyfiyyətinin əksəriyyətini itirir. Yağı salatlar, soslara və digər yeməklərə əlavə edin. Ən asan üsulu isə budur. Zeytun yağına çörək batırıb yeyin. Darçın. Darçın yeməklərdə tez-tez istifadə edilir. Ədviyyatın tərkibində kumarin maddəsi var. Darçın qan təzyiqini aşağı salır, iltihabi prosesləri aradan qaldırır, infarkt və insult ehtimalını azaldır. Kumarinin ən yüksək göstəricisi Çin darçınıdır. Hər gün yeməklərə və ya içkilərə az miqdarda ədviyyat əlavə etmək tövsiyə olunur. Sarımsaq. Sarımsaq güclü antibakterial təsirə malikdir. Tərkibindəki allisin maddəsi tromb yaranma ehtimalını azaldır. Sarımsağın istifadəsi üçün tövsiyələr. İstifadədən öncə sarımsağı əzin və bıçaqla xırdalayın. Bütün fermentləri və allisini ortaya çıxarmaq məqsədi ilə sarımsağı tavada yüngülcə qızartmaq da olar. Sarımsağı pomidorla və ya digər turşulu qidalarla birgə istifadə etsəniz daha çox effekt ala bilərsiniz. Çünki turşu mühidi allisin maddəsinin sarımsaqdan ayrılmasına kömək eləyir. Gün ərzində bir neçə diş sarımsağı çiğ veya sobada pişmiş halda yemek kifayetti. Balıq. Dəniz balıqlarının yağlı növləri trombla mübarizədə kömək eləyir. Çünki bu balıqların yağlarında yüksək konsentrasiyalarda omega-3 doymamış yağ turşuları var. Yağlı balıqların müntəzəm istehlakı nəticəsində trombositlər bir-birinə yapışma qabiliyyətini itirir. Trombların qan damarlarında yığılması prosesi dayanır, qan durulur və tromblar yoxa çıxır. Omega-3 qəbulu zamanı bədəndə trombositlərin yaranmasına səbəb olan tromboksan miqdarı da azalır. İnsultların 80%-nin günahkarı tromblardır. Müntəzəm şəkildə balıq yemək trombların əmələ gəlmə sürətini azaldır. Əgər əlinizin altında balıq əti yoxdursa, apteklərdən balıq yağı almağı unutmayın. Ananas. Bu tropik meyvənin tərkibində bromelain maddəsi var. Həmin maddənin faydaları isə bunlardır. Zulaların parçalanmasını sürətləndirir, zulaların mənimsənilməsini yaxşılaşdırır, ürək damar xəstəliklərinin yaranma ehtimalını minimum endirir, yüksək qan təzyiqini azaldır, qanı durulaşdırır, trombları yox eləyir, iltihab əleyhinə çıxış eləyir. Gündə 200 qrama dək ananas yemək kifayətdir. Qırmızı şərab. Qırmızı üzüm sortlarının qabığında güclü antioksidant olan polifenollar var. Qırmızı şərabın və qırmızı üzüm suyunun müntəzəm istifadəsi trombositlərin bir-birinə yapışmasının qarşısını alır. Nəticədə tromb yaranma ehtimalı azalır. Cəmi bir neçə qurtum qırmızı şərab qanı durulaşdırmağa və qan laxtalanma prosesini yaxşılaşdırmağa kömək eləyir. Həftədə bir neçə dəfə təxminən 200 ml şərab və ya bir stəkan qırmızı üzüm suyu içmək kifayətdir. Qırmızı acı biber. Qırmızı acı biber tromb əleyhinə vasitədir, ancaq onun fəaliyyəti olduqca qısa müddətlidir. Bununla belə müntəzəm olaraq bədəni bu tərəvə stimullaşdırmaqla trombların təmizlənməsinə nail olmaq mümkündür. Və sonda yaşıl çay. Yaşıl çay qan damarlarının zədələnməsinin və trombların qarşısını alan güclü antioksidantdır. Bu səbəblə hər gün bir stəkan da olsa yaşıl çay içmək həkimlər tərəfindən də tövsiyə olunur. Belə dəyərli izləyicilər, bugünlük də bizdən bu qədər. Videolarımızın davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Suallarınızla bağlı şərh bölməmiz açıqda. Buyurub yaza bilərsiniz. Bütün şərhlərinizi oxuyub cavab verəcəm. Videolarımızı həmçinin Facebook və TikTok hesablarımızdan da izləyə bilərsiniz. Bir bax yazıb axtarış verməyiniz kifayətdir. Növbəti videolarımızda görüşənədək.